Malayziyada 35 ildir tətbiq edilən dini qadağa aradan qaldırılıb. 1986-cı ildən tətbiq edilən qadağa dindarlar və adi insanlar tərəfindən qınansa da qüvvədə idi və hökumət bu qadağanı rəsmi qaydada tətbiq edirdi. Ölkədə Allah ismini işlətmək qadağan idi. Bu qadağa həm xristiyanlara, həm də müsəlmanlara və bütün icmalara aid edilirdi. Qadağanın aradan qaldırılması dindarlar tərəfindən müsbət qarşılanıb. 35 il boyunca heç bir dini kitabda Allah, Kəbə, namaz sözünü işlətmək etməyə icazə verilməyib. Bu qadağa şifahi olaraq da keçərli idi. Qərar isə təsadüfü baş verməyib. 2008-ci ildə ölkəyə içində Allah kəlməsi işlənən dini kitablar gətirən xristiyan Jill Ireland Lawrence bilə qarşı cəza tələbi irəli sürülmüşdü. İndiyədək davam edən məhkəmə prosesi bugün başa çatıb. Kuala Lumpur şəhər məhkəməsi ölkədə Allah, Kəbə, namaz sözlərinə tətbiq edilən qadağanın ölkə üzrə aradan qaldırılması haqqında qərar çıxarıb.